Əgə bunlar eləyirləsə və bunu halal görürlərsə, bunların nəqibəti nədir? Ə farklıdır, qardaşım. Fərqlidir. Vallahi. Musiqini haram görmək, ə e, daha doğrusu halal. Musiqi halaldır, haram deyil. Bu e, başqadır. Siqareti, siqaret haram deyil, məkruhdur. Haramlığına etiqad etməmək. Məydiyi e, qardaş məna etiqad etməm siqaret haramdır. Mən ütürdüyüm ki, məkruhdur. Təkcif eləmək olar bunu? Yox. Veləmək olmaz. Musiqi də başqa cürdür? Yoxsa yox, enidir. Musiqi də niyə başqa cürdür? Fəraz. Peyğəmbər sallallahu sallallahu alayhi və sallam nə deyir? Le yekunanna min <tüntələnin> ummati aqwamun. Mənim ümmətimdə insanlar olacaq. Qövüm. Yestəhilun <tüntələn üllunə> halas ayızlar. İpəyi? əlhira və xərir və xamr və məazif, içkini və musiqini halal sayacaqlar. Deməli bunlar haramdır ki, onlar gəlib sonradan halal sayacaqlar. Musiqinin haram olmasına nas var yoxsa yox? Qəti dir yoxsa yox? Açıq-aydın deyir də? Açıq-aydın deyir də? Deməli bunlar haramdır indi şəriətdə. İnsanlar gələcək ümmətimdən sonradan belə insanlar olacaq ki, onlar halal sayacaqlar. Deməli bunlar haramdır. Qardaşım, buna necə açıq aydındır musiqinin haram olmasına? İmam İbn Cərir et-Tabəri rəhiməhullah izmanə qıldıb. Ki qadağandır musiqi. Hə sigaret necədir? Hə sigaret belə deyil qardaşım. Sigaret. Hə, fikir verə səhih görüşə görə haramdır. Nə nə üçün fayda verir səhih? Əbəyə Ha, səhih görüşə görə haramdır dediksə, nə baş verdi? Yəni məsələ ictihadidir. Qət'i nas yoxdur axı. Siqaretin haram olması hardan hara daxil ediblər? Allah subhanahu wa taala nə deyir? ويحل لهم الطيبات ويحرم عليهم الخبائث. Biz onlara yaxşı şeyləri halal, pis şeyləri haram etdik. Siqaret pisə daxildir yoxsa yaxşıya? Ha, hə, daxil deyil cin. Daxil ediblər. Amma siqaret nas özü var? Yox, xəbiz xəbəiz o siqaretin pis olması bütün o qələvar akil insanlar onun iyi, onun mənzərəsi, onun nə bilim siqaret fəsadatları, zərəri, israf pis şey olması, qardaş, ikidən biri ixtilaf eləmir ki. Vallahi siqaret çəkən insan gedir, razıdır üz istirəm ayaq yolunda siqaya çəkir çıxır. Çörək yeyən adam gedib ayaq yolunda çörək yeməz yani. Niyə? Çünki çörək hə yaxşı şeydir ona görə. Halaldır. Bu halal edilib. O hə bu siqaret tirkin olduğuna görə bunlar yerlər axtarır, orada çəkisin çıxsın. Yəni demək istədim odur ki, insanların ağlında siqaretin pis olması qətidir. Hamı deyir ki, siqaret yaxşı şey deyil. Elə onun iyi qoxusu bəs edir. Hə biz pis, pis şeyləri haram haram etdi pis şeylər. Nas var yoxsa yox. Yoxdur. Səcrit bura daxil olub haram olub. Səhih görüşə görə haram olub. Amma kimsə məsələn, istihadidir fərad. Kimsə məsələn, qərah olduğunu etiqad edirsə, haramlıq dərəcəsən, haramlıq dərəcəsinə çatmırsa, qərah etiqad ed et, e edirsə, sən nə deyəcəksən ona? Lakin biz deyirik ki, qardaşım, səhih görüşə görə, bəli, siqaret haramdır, amma o musiqi kimi deyil, musiqidə Məsələ qorxuludur. Mhm. Məsəmmət onun zəvalətdir. Yəni onu halal saymaq. Amma siqareti yəni haram saymamaq. Siqareti haram saymamaq onun kimi deyil. Adam var haram saymıb elə. He digər qardaşım məkruddur. Məsələ ictihadidir. Lakin biz buna baxmırıq, deyirik ki, tərcih edirik ki, hansı səhih görüşə görə siqaret haramdır. Yəni onu qarıştırmaq olmaz. Gələn şeyi ilə gəlməyən şeyi A, musiqini qarışdırmaq olmaz, düzdür. Təkfir etməyə eee canatmaırıq biz. Canatmırıq. Tələsmirik. Amma biz deyirik ki, böyük böyük təhlükədir musiqini hala saymaq. Musiqini hala saymaq böyük təhlükədir, lakin siqaretlə eyni deyil. Bəs onu deyirəm də. Bəs yaxşı.